Bizim kino. Hayalındakini təsvirə çevirib bu təsviri canlandırma arzusu bəşər övladını hər zaman cəlb edib. Ona görə də qədim insan məskənlərində qaya üstü təsvirlərə, bu təsviri hərəkətə çevirmək istəyinə rast gəlmək mümkündür. Qobustandakı qaya üstü təsvirlərdə də bu cür arzunun tətbiqi nümunələri var. Animasiya canlandırma deməkdir. Dünya kinematografiyasında animasiyanın əsasını 1908-ci ildə fransız karikaturaçı rəssam Emil Kol qoyub. Fantasmagoria filmi ilə. Hələ keçən əsrin 30-cu illərində sənədli filmlərdə texniki animasiyanın istifadəsinə rast gəlirik. ...1935-ci ildə ölkəmizdə Abbasın Bədbəxtliyi adlı ilk bədii animasiya filmi çəkildi. Təəssüf ki, bu film dövrümüzə kimi gəlib çatmayıb. Film itmiş hesab olunur. Onda Bakı kinofabrik idi və orada şöbə kimi, balaca bir şöbə kimi animasiya da var idi. Və orada Qəzənfər Xalıqov rəssam, sonra Cabir Zeynalov, Ənvər Mirzoyev, bax. Cabir Zeynalov, bunların üçü ilə mən şəxsi tanış idim. Və onların ağzından eşitdiklərimi mən danışıram sizə. Və iki nəfər Alman var idi. Bu Cabir Gəli, Ənvər Gəli bunlar köməkçi rəssamları idi. Ancaq əsas animatorlar o Almanlar idi. Sonra belə oldu ki, 36-da, 37-də Almanlar sürgün elədilər burada. Onunla da müvəqqədə Azərbaycanda animasiya filmləri çəkilmədi. Müharibədən sonrakı illərdə sənədli, elmi kütləvi və bədii filmlərin çəkilişində texniki və qismən bədii animasiya kadrlarına rast gəlmək mümkündür. Azərbaycan televiziyasında da animasiya filmlərinin istehsalı haqqında qərar qəbul edilmişdi. 1965-ci ildə ekran studiyasında televiziya tariximizdə ilk dəfə Danışan İşıqlar adlı animasiya filmi çəkildi. Daha çox təlim xarakterli olan bu filmdə yol hərəkətinin tənzimlənməsi haqqında məlumatlar çatdırılır. Adil İskəndərovun kinostudiyaya rəhbərlik etdiyi dövrdə animasiya filmlərinin istehsalı haqqında qərar qəbul edildi. 66-cı ildə ikili animator rəssam kursları açıldı. Mən o kursları məzunuyam. Mənim kimi bir 12 nəfər var idi rəssamlardan. Kursa Ağanağı Axundov rəhbərlik edirdi. Kursun məzunları 1969-cu ildə ilk animasiya filmimizi, Cırtdanı çəkdilər. Filmin quruluşu rəssamı Elçin Aslanov idi. O da mənə assistent götürdü. Rəssam assistenti kimi mən fəaliyyət göstərdim. Filmin təsvir həllində müəlliflər xalça stilistikasından istifadə etdilər. Beləliklə, Azərbaycan animasiya kinosu tarixində yeni dövr başladı. ...1970-ci ildə Ayı və Sıçan, Aslan və İki Öküz adlı kiçik həcmli filmlər çəkildi. Elə həmin ildə Fitnə filmi üzərində işə başlanıldı. Bu applikasiya filmi Nizami Gəncəvinin əsərinin motivləri əsasında orta əsr miniatür sənəti üslubunda çəkilmişdi. Ağanağa Axundovun bu filmi Almatada keçirilən beynəlxalq mult kino simpoziumunda və İtaliyada keçirilən beynəlxalq komiks və animasiya festivalında göstərildi. Əsas rejissorlar onda Nazim Məmmədov idi, Bəhman Əliyev idi, bir də Ağanağa Axundov idi. Azərbaycan televiziyasında da animasiya filmlərinin çəkilişi davam edirdi. 1969-cu ildə Qırmızılar, Qaralar və Başqaları animasiya filmi ekrana buraxıldı. Bu filmin operatoru Vaqif Behbudov idi. Bundan sonra Vaqif Behbudov onlarla kukla filmi çəkdi. Göyçək Fatma filminə görə Vaqif Behbudov 1976-cı ildə
6-cı Ümum İttifak Televiziya Filmləri Festivalında Ən Yaxşı Rejissör nominasiyasında mükafat aldı. Onun sonuncu kukla filmi 1992-ci ildə çəkdiyi Analar və Laylalar oldu. ...70-ci illərin əvvəllərində Məhsud Pənahi gəldi, Geki qutarmışdı və o biraz inisiativini götürdü əlinə. Ondan sonra yeni cavan rəssamları dəvət elədi. Onunla da bizdə animasiya başladı inkişaf eləməyə. Məhsud Pənahi 1973-cü ildə diplom işi kimi Bulud Niyə Ağlayır filmini çəkdi. Film 7-ci Ümum İttifaq Kino Festivalında Ən Yaxşı Cizgi Filmi nominasiyasında birinci mükafata layiq görüldü. Bundan bir il sonra 1974-cü ildə Məhsud Pənahi Pıspısa Xanım və Siçan Bəy filmini çəkir. Siçan Bəy ilə Tıq-Tıq xanımın dostluğundan bəhs edən film o qədər məşhurlaşır ki, müasir dövrdə belə onun qəhrəmanı Tıq-Tıq xanımın yeni sərgüzəştləri haqqında filmlər çəkilməyə davam edir. Məhsud Pənahinin filmografiyasında mühüm yeri 1979-cu ildə çəkdiyi Qız Qalası əfsanəsi tutur. Əsas qəhrəmanı memarlıq incisi Qız Qalası olan bu film Azərbaycanda ilk iki hissəli cizgi filmi oldu və 12-ci Ümum İttifaq Festivalında diploma layiq görüldü. Firəngiz Qurbanova 1979-cu ildə çəkdiyi ilk rejissor işi Arzunu Yarat filmi üçün Moskvaya getməli olur. Film eksperimental xarakter daşıdığı üçün onu hər hansı bir janra aid etmək çətinlik yaradırdı. Bir klonun arzuları haqqında olan film qarışıq texnika ilə çəkilib. Firəngiz Qurbanovanın növbəti filmi yenə də eksperimental xarakterli oldu. 1983-cü ildə çəkilmiş Akvarium filmi Murmanskda təbiətin mühafizəsi mövzusunda 2-ci Ümumrusiya elmi kütləvi və sənədli filmlər müsabiqəsində mükafat qazandı. Cırtdan filminin uğurundan sonra Mərkəzi Televiziya Azərbaycan filmə Cırtdan Pəhləvan filmini sifariş edir. Birinci klassik cırtdanı ki, biz 68-də çəkmişdik, ona görə bu cırtdan yerə biraz başqa cür olaydı. 1981-ci ildə Cırtdan Pəhləvan ekranlara çıxır. Və o qədər xoşlarına gəldi, hətta Ləpçikdə televiziya filmləri festivalına eserdən bir dənə bizim film getdi, Cırtdan Pəhləvan filmi. Sonra onun ikinci seriyasını onlar bizə müraciət elədər, onu da çəkdik Cırtdan və Div. Cırtdan mövzusu bundan sonraki bir neçə animasiya filmində də davam etdi. Hətta müasir animasiya filmləri arasında bu mövzunu və qəhrəmanın yeni sərgüzəştlərini davam etdirən filmlər mövcuddur. 1983-cü ildə Münəccimin Şagirdi filmi təhvil verildi. Bu film rəssam Arif Məhərrəmovun ilk rejissor işi idi. Birinci dəfə demək olar elə əsərdə də hətta bu üslubda işləyirdilər. Yəni yarım qabarıq kuklalar idi. Üstlərinə də paltar geyindirirdi, yüzlərini, saqqalını, hər şey düzəldirdi. Yaxşı çıxırdı. Filmdə yetərli qədər siyasi, alt mətn olsa da, senzuradan kənarda qalmağı bacarır. Nağıl film kimi qəbul olunur. Animasiya filmlərində həmi kukla filmləri var, həmi qurama filmləri var. Bir də ki, rəsmlə çəkmək, yəni cizgiləmə ilə çəkilən. Yəni, kukla filmlərini Vaqif Bey Butov çəkirdi ekran birliyində, televiziyonda, ASTV-də. Sonra biz ancaq həm cizgi film çəkirdik, həm qurama filmləri. Qurama o kağızdan baş ayrı. Qollar ayrı, bədən ayrı, şüşənin üstündə qoyurduq, beləncə tərpədə onun animasiya. Misal üçün, birinci Cırtdan filmi elə qurama filmini çəkildi. Firəngiz Qurbanova
Anam Ağaca Çıxıb adlı növbəti filmində animasiyada yeni texniki üsulun əsasını qoyur. Təsvirin süzgəclərlə işıqlandırılması. ...1986-cı ildə Kinematografçılar İttifaqının 5-ci qurultayında özəl kommersiya studiyalarının yaradılmasına icazə verildiyi elan olundu. Birlik Kinostudiya. Biz açmışıq rəssamların ittifaqının nəzdində. Qabaq icazə vermədilər ki, belə lap müstəqil olaq. Bu, başladım. O animasiya filmləri orada çəkmək. Birlik studiyası ilk sifarişini də mərkəzi televiziyadan alır. Mövzu üzrə kompozisiya başlıqlı uşaq çizgi serialı 4 filmdən ibarət olur. Elçin Hami Axundovun 1990-cı ildə çəkdiyi Güzgü filmi yeni mövzu və üslub axtarışına görə fərqlənirdi. Orada bir çobandır, güzgü tapır, baxırdı, ha qardaş, haradasın, bilmir də bu şeyi, elə bilirdi, qardaşı da orada da. İlk baxışdan uşaqlar üçün fantastik, yumoristik nağıl təsiri bağışlayan film əslində siyasi alt mətni ilə fərqlənirdi. Filmdə donuz otaran çoban ermənini təmsil edir. Erməni güzgünün üzərinə ləkə kimi düşür. Donuz otaranın güzgüyə düşən ləkədən yaranaraq çoxalması, tutduğu hər yeri xaraba qoyması o dövr üçün ciddi mesaj idi. 90-cı illərdə o demək olar ki, böhran yaşayırdı, film çox az çəkilirdi. Amma maraqlısı o idi ki, müəlliflər daha sərbəst idi. Yəni, müəlliflər öz istədiyi artıq başlayırlar çəkməyə və çox maraqlı filmlər gəlirlər. Onların arasında İtxaf adlı filmidir və bu film bəlkə də Azərbaycan animasiyasının ən uğurlu animasiya filmi saymaq olar. Çünki o, Clermont-Ferrand, Oberhausen Almaniyada, Krok və başqa məşhur tanınmış animasiya festivallarında iştirak edib, mükafatlar qazanmışdır. Və sonra Fransada televiziyada satılıb və sonra o Fransa 50 ölkəyə, başqa 50 ölkəyə bu filmi satılıb. Bəlkə də ən çox yayılan Azərbaycan animasiya filmidir və məhz bu film, bu filmdə müəllif yanaşması var. Keçən əsrin 80-ci illərinin sonunda ölkədə gedən ictimai-siyasi proseslər Azərbaycan Film Kinostudiyasının nəzdindəki birlik və şöbələrin müstəqil fəaliyyət göstərməsinə təkan verdi. Quraşdırılmış səhnələr səxi var idi. Biz onun nəzdində fəaliyyət göstəririk. Sonra 70-ci il, 75-də təxmini biz ayrıca çex kimi, animasiya çexi kimi ayrıldı, bir struktur kimi. 1993-cü ildən Azərbaycan Film Kinostudiyası 7 şöbəyə bölündü. Beləcə Azan Film Müstəqil Yaradcılıq İstehsalat Birliyi təşkil edildi. Azan filmin ilk işi Ümid animasiya filmi oldu. Məhəmməd Füzulinin 500 illik yubileyi ərəfəsində 1994-cü ildə Azan Film Studiyasında Söhbətül Əsmar adlı animasiya filmi çəkildi. Qoşuna bax! Füzulinin eyni adlı allegorik əsəri yeni üslubda adaptasiya olunaraq 90-cı illərin əvvəlindəki siyasi çəkişmələrə işarə edirdi. Mən ona belə fikir edirəm, prolog verim ki, 16-cı əsr məmləkət dağılır, xanlıqlar bir-birdən bu arada aparırlar. Amma 16-cı əsr bizə üç dahir bəxşiş elədi. Onun biri Sultan Məhəmməd idi, miniatürəçi. Sonra Şah İsmail idi, bir də Məhəmməd Füzuli idi. Bunlar həm yaşıdırlar, bir-iki yaş fərqləri var idi. 2002-ci ildə artıq kompüter texnologiyası ilə hazırlanmış ilk animasiya filmimiz ekranlara çıxdı. Cavanşir. Radiodan informasiya getdi ki, bir 10 yaşında uşaq iştirak eləmişdi, döyüşlədi və həlak olmuşdu. Mənə çox təsir elədi. Mən 3 gün ərzində o Cavanşir o senarisini yazmışdım, amma 2002-də mən onu artıq kompüter vasitəsilə tamamladım. O film plakatdır.
səni hərbiyə yaza bilmərəm. Birlik studiyasında yenidən animasiya filmlərinin istehsalı başlamışdı. 2009-cu ildə studiyanın istehsalı olan Xeyrxah Kirpi 3D texnologiyası ilə çəkilmiş ilk Azərbaycan animasiya filmi sayılır. 2014-cü ildə Azan Film Studiyasında ilk çox personajlı animasiya filmi ekrana çıxır. Ən güclü kimdir? Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Elə həmin dövrdə silsilə filmlərin də əsası qoyulur. İlk belə film Gəlin Birlikdə Öyrənək adı ilə hazırlanır. Dərhal sonra Əlifba adlı film çəkilir. 2018-ci ildə Azan Film Studiyasında Antoine de Saint-Exupéry'nin dünyaca məşhur Balaca Şəhzadə əsərinə müraciət olunur. Film Beynəlxalq Festivalda mükafat qazanır. Hal-hazırda bizdə iki film istehsalatdadır. Birinci film Baharın Oğurlanması və ikinci film Tıxtıx xanım və Dostların Möcüzləri Axtarışında ikinci bölüm. Tıxtıx xanım daha çox seriala bənzər proyektdir. Yəni, biz artıq ikinci bölümü çəkirik. Ölkəmizdə bu sahəyə yetərli qədər əhəmiyyət verilməsə də, canlandırma kinosunun hüdudları xəyal dünyasının sərhədləri qədər genişdir. Biz Azərbaycan animasiyası adlı kitabı başladıq yazmağa. Deməli, kitabının 13 müəllifi var, tək mən yox. Yəni, hər bir rejissorun, hər bir animasiya rəssamının və xud, yəni, öz arxivi var və mən bunu bir-bir toplayıb kitaba qoymuşam. Rast kadrovkalar, indi ona səhnə təsvirləri deyirlər. Storyboard müasir dilində. Ekspozisiya vərəqləri, sonra eskizlər. Mən düşündüm ki, mən vətəndaş olaraq nə edə bilərəm ki, animasiya inkişaf olunsun və düşündüm ki, Beynəlxalq Animasiya Festivalının yaradılması bunun üçün ən gözəl yoldur. Çünki festival bir platformadır, harada ki, həm uşaqlar, həm peşəkarlar, istər yerli, istər xarici görüşürlər. Deməli, statistika olaraq bizdə hər il haradasa 50 ölkədən 400-ə yaxın film və ssenari müsabiqəyə qəbul olunur. Animasiya sektoru dünyada böyük bir sənət, biznes, sənaye və texnologiya sahəsidir. Dünya standartlarında film istehsal etmək, tamaşaçının zövqünü oxşamaq və yerli mövzuları az yaşlılara çatdırmaq üçün ilk növbədə kadr potensialına böyük ehtiyac var. Özüm işləyirəm Rəssamlar Akademiyasında. İndi təzə fən açmışıq. Quruluşçu rəssam, animasiya filminin quruluşçu rəssam. Bir neçə nəfər belə ürəyim sakitdir ki, harada işləyəcəklər, orada razı qalacaqlar. Onlar çox yaxşı işləyirlər. Kino İttifaqının nəzdində açılıb kino məktəb. Rustam İbrahimbekov onu təşkil edib. Çox razıyam, məni çağırıb ki, mən uşaqları rejissorluğa hazırlayım. Ölkədə animasiya filmlərinin istehsalı davam edir. Həm dövlət studiyasında, həm də özəl studiyalarda və şəxsi təşəbbüslərlə. Biz sizə indiyə qədər Azərbaycanda çəkilən 150-yə yaxın animasiya filmindən bəziləri haqqında məlumat verə bildik. Digər filmləri izləyib zövq almaq isə sizin öz ixtiyarınızdadır.